əlilliyin müəyyən olunması meyarları dəyişir. Artıq bundan sonra əlillərə əmək qabiliyyətsiz kimi baxılmayacaq. Bu yenilik həmçinin əlillərə verilən pensiyanın müəyyən olunması qaydasının dəyişdirilməsini də nəzərdə tutur. Yeni modeldə təklif olunur ki, əlillik dərəcəsi verilərkən insanın fiziki imkanlarının məhdudluğu ilə yanaşı onun əmək qabiliyyəti də nəzərə alınsın. Yəni, şəxsin aldığı xəsarətdən sonra nə qədər əmək qabiliyyəti qaldığı qeyd olunsun. Verilən əlillik sənədində bu göstərici faizlə ifadə ediləcək. Bu sistemin tətbiqindən sonra əlillərin pensiya təminatı forması da dəyişəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov hesab edir ki, əlilliyin indiki müəyyənləşmə forması adekvat maliyyələşmə sistemi tətbiq etməyə imkan vermir. Pensiya özü insan sağlam olan zaman, çalışan zaman əldə elədiyi gəlirləri, həmin sağlamlığını itirdikdə hansı hissəsinin gəlirlərini itirirsə, o hissəsində kompensasiya eləməli. Bugün biz 1, 2, 3 deyib, buna mütləq şəkildə yanaşırıq. Amma sabah biz o sistemə keçsək ki, mənim olsa ki, bu əmək qabiliyyətinin 65% edilibsə, deməli onun da gəlirlərinin 65% ona kompensasiya olunmalıdır. Qalan 35% əmək qabiliyyətinin gedir işləməlidir və özünə müəyyən gəlirlər əldə eləməli. Əsas məsələ əlillərin işlə təminatına gəlincə, nazirlik müəssisələrin əlillərlə bağlı kvotaya əməl etməsini nəzarəti gücləndirəcək. Bu kvotaya riayət etməyənlərə qarşı cərimələr sərtləşdirilə bilər. Digər tərəfdən, xüsusi olaraq əlil insanlar üçün ayrıca iş yerləri yaradılacaq. Bununla həm də sağlamlıq imkanları məhdud insanların digərlərindən asılılığı azalacaq. Hazırda bütün bu yeniliklər müzakirə mərhələsindədir. Bununla bağlı Dünya Bankı Ümumdünya Səhiyyə Təşkilatı ilə əməkdaşlıq edilir. Digər Avropa ölkələrinin də təcrübəsi öyrənilir.